Abşeron'da karantin qaydalarını əməl etməyən İAŞ obyektlərində polislər tərəfindən reydlər keçirilib. Reyd zamanı Abşeron rayonu Xırdalan şəhərində yerləşən Tüstü çay evində qəlyandan istifadə və bunun TikTok sosial şəbəkəsində canlı yayım açaraq nümayiş etdirilməsi barədə polis orqanlarına məlumat daxil olub. Həmin ünvana baxış keçirilib və obyektin icarədarı Rüfət Qarayev polislər tərəfindən saxlanılıb. Onun barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib və toplanmış materiallar məhkəməyə göndərilib. Məhkəmə tərəfindən Rüfət Qarayev barəsində 10 sutka inzibati qaydada həbs qərarı verilib. Çay evində qəlyandan istifadə edərək sosial şəbəkələrdə yayımlayan bir nəfər isə cərimə olunub. Mən Qarayev Rüfət Əzizoğlu, Xırdalanda Tüstü Klub çay evini işlədirəm. Qanunsuz olaraq qəlyan vermişəm, polislər cəlb tutubdur. Etdiyim əmələ görə peşmanam. Reyd zamanı Xırdalan şəhərində yerləşən Reyd Klub çay evində də müştərilərin mütəmadi olaraq qəlyandan istifadə etdiyi müəyyən edilib. Tədbir zamanı orada qəlyandan istifadə edən 2 müştəri cərimə olunub. Obyektin icarədarı Murad Hacıyev isə polis əməkdaşlarının dəfələrlə etdikləri xəbərdarlıqlara baxmayaraq, onunla aparılan profilaktik söhbətlərdən nəticə çıxarmadığı üçün barəsində toplanan materiallar məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə o 10 sutka inzibati qaydada həbs edilib. Mən Hacıyev Murad Tehranoğlu, Xırdalan şəhərində Reyd Klub adlı obyekt işlədirəm. Orada qanunsuz qəlyan verirdim. Baxmayaraq ki, qadağan olduğunu bilirdim. Buna görə peşmanam. Qeyd edək ki, fəaliyyətinə icazə verilən kafe, restoran və çay evlərində bundan sonra da sanitar karantin qaydalarının tələblərinə əməl olunmasına nəzarət məqsədi ilə polis əməkdaşları tərəfindən profilaktik tədbirlər mütəmadi olaraq davam etdiriləcək.